Prezident İlham Əliyevə, birinci vitse prezident çox hörmətli Mehriban xanım Əliyevaya, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi cənab general polkovnik Əli Nağıyevə və baş prokuror cənab Kəmran Əliyevə müraciət edirəm. Mən Alşanlı Turalın anasıyam. Oğlum dövlət və fərdi sifarişləri yerinə getirən bir neçə tikinti şirkətlərinin sahibidir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən, şəxsən Nazir Sahil Babayevdən və onun mavini Vüsal Nəsirlidən yığılıb qalmış 157 min manatı tələb etdiyinə görə artıq 15-ci aydır ki, Nazir Sahil Babayevin qərəzli şikayəti əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən Müstəntiqin düzəltdiyi saxta ittihamla həbs olunub. Belə ki, Nazir Muavini Vüsal Nəsirli 157 min manat qarşılığında Turala 20 min manat təklif edir. Tural razılaşmır və bununla bağlı müxtəlif vasitələrlə Nazir Sahil Babayevlə Babayevə müraciətlər edir. Heç bir nəticə olmur. Tural Nazir Sahil Babayevin Asan Radyonun canlı yayımında qonaq olduğunu görüb, Facebook sosial şəbəkəsi vasitəsilə müraciət edir. Turala cavab verir ki, fərdi yaşayış evlərinə görə dövlət büdcəsindən 300 min manat əksik idi. Biz onu büdcəyə ödəmişik. Sizin probleminiz bununla bağlıdır. Bir neçə gün sonra prokurorluğa şikayət edir ki, güya Tural 480 min manat pul mənimsəyib. Müstəntiq 190 min manat saxta ittihamla İşi Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərir. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Mahmud Ağalarovun sədirliyi ilə 11 ay keçirilən məhkəmə prosesləri 11 ay qərəzli məhkəmə prosesləri keçirilir. Turala cəza hökmü çıxarda bilmədikləri üçün 11 ay sonra adı çəkilən nazirliyin məhkəməyə göndərdikləri vəkilin vəsadəti əsasında Tural'ın azadlığa çıkmamasına göre cinayet işini yeniden istintaka kaytarırlar. Cinayet işinin materiallarının içinde Mahkeme Tikinti Tekniki Ekspertizanın 4 Dekabr 2019 il 27509 sayılı rəyi olu ola Müstəntiq Əliyev Əvəz İlqaroğlu yeni bir rəy almaqla 515 min manat Saxta ittiham düzəldib, işi yenidən Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərir. Təsəvvür edin ki, Nazir Sahil Babayev Asan Radyonun canlı yayımında 300 min manat deyir, sonra 480 min manat şikayət edir, prokurorluq araşdırıb 190 min manat çıxardır, sonra məhkəmədə 820 manat istəyirlər. İndi də 515 min manatla ittiham. Cənab Prezident, Çox hörmətli Mehriban xanım, cənab general, cənab baş prokuror, sizdən bir ana kimi çox xahiş edirəm. Bu işi xüsusi nəzarətinizə götürüb, məmur özbaşınalığı nəticəsində oğlum Alşanlı Tural'ın tapdalanmış hüquqlarının və əlindən alınmış azadlığının təmin edilməsinə göstəriş verəsiniz.